Salam əziz şagirdlər, Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir Şəhər nümayəndəliyi Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin nəzərin müəlliməsi İbrahimova Elmira. Bugünkü dərsimiz musiqi ədəbiyyatıdır və mövzumuz teatrdır. Teatr qədim sənət növlərindən biri olub, Yunanca tamaşa yeri, tamaşa etmək deməkdir. Teatr səhnəsində şən və gəmgin, eləcə də xalqın qəhrəmanlıq mübarizəsi göstərilir. Aktyorların oyunu, səhnə quruluşu, müxtəlif geyimləri bizləri sanki əsərlərdə təsvir edilən yerlərə, hadisələrin baş verdiyi zamana və şəraitə aparır. Teatr tamaşalarının bəzilərinin əsasını dramatik və yaxud humoristik əsərlər, bəzilərinin əsasını isə musiqi, rəqs təşkil edir. Dramatik teatr janrları dram və komediya, musiqili teatr janrları isə opera, operetta və baletdən ibarətdir. Musiqili teatrda musiqi əsas yeri tutur. Bütün tamaşalar musiqiyə əsaslanır və əsərin məzmunu musiqi vasitəsilə dinləyiciyə çatdırılır. Dramatik teatrda da biz tez-tez musiqi eşidirik. Burada müxtəlif xarakterli ayrı-ayrı mahnılar oxunur, rəqs, marş musiqisi səslənir. Hələ qədim zamanlarda teatrın inkişaf etdiyi bir dövrdə musiqi teatr tamaşalarında öz yerini tutur. Əsas yer tutur. Vaxtilə qədim Yunanıstanda teatr yaranarkən tamaşalarında musiqidən istifadə edirlər və burada hətta xorda oxumuşlardır. Xorun oxunduğu, yerləşdiyi yeri orkestra adlandırmışlar ki, həmin sözdən indi bizim istifadə etdiyimiz orkestr sözü yaranmışdır. Dram tamaşasını musiqi yazarkən bəstəkar əsərin müəllifi ilə birlikdə işləməli və yazılan musiqinin səhnədə baş verən hadisələrlə uyğunlaşdırmalıdır. Bəzən də elə olur ki, teatrlar bəstəkarlara hər hansısa bir hazır piyesə və yaxud əsərə musiqi bəstələməyi də təklif edirlər. Dram tamaşalarına yazılan musiqi, mahnı, rəqs, xor və instrumental nömrələrdən ibarət olur. Teatrda musiqi məhz xalq qəhrəmanların xarakterini, onların əhval-ruhiyyəsini qabarıq şəkildə göstərməyə, eləcə də səhnədəki hadisələrin daha doğrun bir şəkildə çatdırılmasına kömək edir. Böyük istedada malik bəstəkarların bəzi piyeslərə yazdığı musiqi çox vaxt yüksək əhəmiyyət kəsb edərək açıq konsertlərdə də səslənir. Belə əsərlərin bir qismi musiqi xəzinəsinin inciləri hesab edilir və əsrlər boyu yaşayır. Beethoven'in Egmont dram əsərinə yazdığı uvertura və Fikrət Əmirovun Şeyx Sanan piyesinə bəstələdiyi Körün mahnısı belə əsərlərə misal ola bilər. Sağ olun.